Salam. Səhifə 50-dən etibarən iş dəftərində kitab şərhləri izah edəcəm. Yarım başlıqları anamla danışmaq istəyirəm mətninin ardıcılığına uyğun nömrələ. Seymurun kompüteri öyrənmək istəyi, Seymurun anası ilə danışması, nənənin narahatlığı, kompüterin faydası haqqında Seymurun həyəcanı. Uşaqlar, birinci sizcə hansı baş verdi? Seymurun həyəcanı. Daha sonra nənənin narahatlığı üzə çıxır ki, nəyə görə narahat idi? Və Seymurun anası ilə danışması. Seymurun kompüter öyrənmək istəyi və kompüterin faydaları. Təqdimatların hazırlanmasında kompüterin nə kimi faydası var? Fikirlərini yaz. Uşaqlar, yaza bilərsiniz ki, hər hansı bir mövzu ilə bağlı təqdimat hazırlayan zaman ətraflı məlumat toplamaq üçün kompüterdən istifadə olunur. İnternetdə istənilən mövzu ilə bağlı çoxlu materiallar tapmaq olur. Verilmiş sözlərdən istifadə etməklə cümlələri tamamla. Təqdimat üçün kitablardan məlumat topladım. Klaviatura kompüterin əsas hissələrindən biridir. Rəna internetə girib Zərfə xala ilə əlaqə qurdu. Seymur kompüterin monitorunda anasını gördü. Ümumiləşdirici tapşırıqlar. Aşağıdakı cümlələr arasından alqışları seç. Vətən onu qoruyanındır. Bu alqış deyil. Ömrü uzun olsun. Alqışdır. Er gücü, sel gücü. Atalar sözüdür. Zəhmətin hədər getməsin. Alqışdır. Yəni alqış kiməsə xoş arzu niyyətlərimizi bildirir. Ata-ananın fəxri olasan, bunlar alqışlardır. Diyaloqu oxu. Şola biz burada xətlərin yerinə sıra sayları əlavə edib yazacağıq. Bilirik ki, sıra sayları ıncı, inci, uncu, öncü şəkillərlə düzəlir. Xoş gördük. Sən neçənci sinifdə oxuyursan? Salam, mən ikinci sinifdə oxuyuram. Uşaqlar, ikinci sözünü əlbəttə ki, hərflər yazacağıq. İkinci. Zəhmət olmasa deyin, bu neçənci binadır? Bu, beşinci binadır. Sən neçənci mərtəbədə yaşayırsan? Mən üçüncü mərtəbədə yaşayıram. Boşlamaya uyğun gələn lı, li, lu, lü hissəciyini yaz. Çiçək, li. Kədər, li. Süd, lü. Gül, lü. Təbiət bizə nə verir? Şəkillər əsasında ipəyin alınma mərhələlərini ardıcıllıqla təsvir et. Əvvəl, sonra, daha sonra sözlərindən istifadə et. Əvvəl kəpənək yumurta qoyur. Sonra yumurtadan tırtıl çıxır. Daha sonra ipək qurdu barama toxuyur. Sonda baramadan ipək sap hazırlanır. Şəkillər düzgün ardıcıllığa uyğun nömrələ, ardıcıllığı gözləməklə hər bir şəkilə aid bir cümlə yaz. Uşaqlar, biz kitabımızda gördük ki, birinci qoyunu qırxırlar. Yazırıq. Əvvəl qoyunu qırxırlar. Yəni qoyunun tükünü və ya qoyunun yununu qırxırlar. Sonra qoyunun yununu yuyurlar. Quruduqdan sonra yunu darayırlar.
yundan ip eğirirler. İpten parça toxuyurlar. Parçadan paltar tikirlər. Dinləmə mətninə əsasən arı ailəsi üzvlərinin adlarını və vəzifələrini yaz. Uşaqlar, bu ana arıdır. Yazırıq ana arı. Yeni arılar dünyaya gətirir. Ana arı yeni arılar dünyaya gətirir. Kəşfiyyatçı arı çiçəklərin yerini öyrənir. Keşikçi arı pətəyi qoruyur. İşçi arılar bal yığırlar. Və ya da yaza bilər ki, işçi arılar nektar toplayırlar. Şəkillərə bax. Verilmiş sözləri cümlələrdəki boşluqlara yaz. Şan, neştər, nektar. Arını acıqlandırdıqda neştər ilə sancır. Arı gül çiçəkdən nektar yığıb bal hazırlayır. Arı mumdan şan düzəldir.